Son vaxtlar istər gündəlik həyatımızda metrodan istifadə edərkən, istərsə də xəbərlərə baxdıqda metroda hal pisləşdi, metroda ölüm kimi başlıqlarla tez-tez qarşılaşırıq. Bəs görürsən, bu kimi halların baş verməsinin səbəbi nədir? Nə ilə əlaqədardır? Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov metroda ölüm hallarını həmin şəxslərin sağlamlıq problemləri ilə əlaqələndirib. Təbii ki, sağlamlığı ilə bağlı müəyyən problemlər olan insanların metropoliten ərazisində hərəkət edərkən müəyyən mənada bəzi hallarda yardıma ehtiyacı yarana bilir, bəzi hallarda halının pisləşməsi ilə təcili tibbi yardımın çağırılması hallarda müşahidə olunur. Təbii ki, ölüm hadisələri Bakı Metropolitenində qeydə alınıb, apardığımız müşahidələrin hər birisi göstərir ki, bu daha çox insanların özünün fiziki vəziyyəti ilə bağlı olan məsələlər. Bəxtiyar Məmmədov sözü gedən halların qarşısının alınması üçün sərnişinlərin özlərini narahat hissetdiyi də metropoliten əməkdaşlarına müraciət etmələrini xahiş edib. Kardiyoloq Yasmin Rüstəmova isə metroda insanların sağlamlığı üçün yarana biləcəyi təhlükələri sıxlıq və hava çatışmazlığı ilə əlaqələndirib. Ürək damar xəstəliklərdən əziyyət çəkər, amma ola bilər heç xəbəri olmayan insanlar, xüsusilə də insanların çox olan yerə, havasızlıq olan yerə düşsələr, o zaman kəskin hava çatışmazlığı ilə və daha doğrusu ürəyə gedən qan, oksigen çatışmazlığı ilə əlaqədar ürək krizi keçirdə bilərlər. Bu, həm miyokard infarktı ola bilər, digər tərəfdən birdən-birə yüksək təzyiqə gətirib çıxara bilər, o da öz növbəsində insulta səbəb ola bilər. Həkim ürək damar sistemi ilə bağlı problemi olanlara mümkün qədər insanların sıx olduğu yerlərdən uzaq durmağı da tövsiyə edib. Orxan Aslan, Xəyal İskəndərov, APA TV.